Hörmətli izləyicilər, bugünkü mövzumuz bizim yarım keçiricilər haqqında olacaq. Yarım keçirici materiallar və onların keçiriciliyi, elektron deşik keçidi, yarım keçirici diodlar. Mövzuya başlamamışdan qabaq plan tərtib eləmişəm və plan əsasında sizlərə izahat verməyə çalışacağım. Birinci, bipollar, cəriyan, gərginlik, elektronika haqqında məlumat, bərk cismin zonu nəzəriyyəsi, yarım keçirici haqqında məlumat, yarım keçiricilərin məxsusi və aşkar keçiriciliyi, elektronlarda yarım keçiricilərin hərəkəti, elektron deşik keçidi, yarım keçirici diodlar. Və planı tərtib elədiyim ədəbiyyat siyasəti ilə sizi tanış eləyim. Rambiz Hümbətov, Elektronika 1 kitabı. Ali Məktəblər və Texnikumlar üçün dərs vəsaiti, Bakı 2010-cu il. Yenə də Ramiz Hümbətov, Elektronika 2-ci çap, Ali Məktəblər və Texnikumlar üçün dərs vəsaiti, Hər kəs üçün elektronika kitabı Paolo Alberti və tərcümə Elgün Həsənov, Bakı 2020 və internet materialları. Bipollar, elektrik cəriyanı, gərginlik və ya potensial fərqi. Ümumi mövzuya başlamamışdan qabaq, elektronika haqqında məlumat verməmişdən öncə istifadə eləyəcəyimiz kəmiyyətlər, yəni bu üç kəmiyyət bizi bütün il boyu, semestr boyu bipollar, elektrik cəriyanı, gərginlik və yaxud da ki, potensial fərqi bizi müşahidə edəcək, bizim bələdçimiz olacaq. İlk növbədə bipollar haqqında sizlərə məlumat verin. Bipollar nədir? Bipollar əsasən elektronikanın kiçik komponentləri olub, nəzəri bir məfhumdur. Yəni, praktiki olaraq bipollar həyatda mövcud deyil. Nəzəriyyədə ancaq biz bipolları adını hallandırırıq, onların timsalında elektron komponentləri öyrənməyə çalışırıq. Bipollar sxemlərdə naqillər vasitəsilə birləşdirilərək elektrik sxemlərini, elektrik dövrələrini ərsiyə gətirir. Elektrik bipolunun təsvirinə nəzər salaq. Bu elektrik bipolunun təsviridir. 2-3 hissədən ibarətdir. Giriş, çıxış hissə, və eyni zamanda bipolun gövdə hissəsi. Növbəti mərhələdə elektrik dövrəsi və naqillərlə müxtəlif bipollardan ibarət ola bilər elektrik dövrələri. Bipollar və naqilləri sonsuz sayda kombinasiya birləşdirib, biz elektrik sxemləri, kontrolləri, platalar üzərində hər hansı bir əmrləri icra etmək üçün mikrokontrollerləri meydana gətirə bilərik. Lakin bipollar istifadə olunmamışdan öncə bipollar haqqında, bipolların barəsində riayət eləməli olduğumuz bir neçə nüans var. O nüanslar hansılardır? Birinci məsələ, bipolları biz şərti olaraq başlanğıc üçün iki ucudan ibarət təsəvvür edirik. Yəni, bipolların üçüncü, dördüncü qovşaqları mövcud deyil. Yenə də qeyd edirəm, bunu ancaq biz başlanğıc mərhələdə, növbəti mühazirələrdə, növbəti dərslərdə biz bipolların 2-dən daha artıq ayaqlarının ucunun olduğunu öyrənəcəyik. İkinci məsələ odur ki, bipolar arasında birləşmə yalnız uclar ilə qurula bilir. Onsuz da məlum məsələdir ki, gövdənin özü yarım keçiriciliyi yaradan elementlərlə təchiz olunub deyə gövdə dielektrikdən qurulur və ona görə də bipollar giriş və yaxud da ki, çıxış ayaqları və yaxud da çıxış-giriş ayaqları arasında baş verir. Növbəti riayət eləməli olduğumuz məsələ, bipolun ucları arasında fərq yoxdur, yəni qütb yoxdur. Öyrənəcəyik ki, biz müsbət qütblər var, mənfi qütblər var, amma bipollarda bu qütblər mövcud deyil, yəni o qütbsüzdür. Növbəti bir neçə bipolun uclarını biz bir qovşaqda, bir nöqtədə bağladıqda düyün nöqtəsini formalaşdırmış oluruq. Daha növbəti riayət eləməli olduğumuz məsələ bipolların birləşmələrində sərbəst uclar olmur. Bu nə deməkdir, sərbəst uclar olmur? Yəni, bipolun əgər bizə məlumdursa 2, 3, 4 ucları, biz platanın üzərində həmin bipollardan, elementlərdən istifadə edəndə məcburuq ki, bütün ayaqları cəriyanla və gərginliklə təmin etmiş olaq. Bipolları bir-biri ilə birləşdirdikdə meydana qrafik bir təsvir çıxır. O qrafik təsvirə baxaq. Burada istifadə olunub 5 fərqli bipollardan, yəni 5 fərqli elementlərdən.
Bu, əgər diqqətlə nəzər yetirsək həmin qrafik təsvirə, həmin qrafik təsvirdə bipolların birləşmə nöqtələri göstərilməyib. Yəni, bu da növbəti mərhələlərdə bizlərə çətinlik yaradır. Həmin çətinliyi qarşısını almaq üçün və daha da anlaşılar şəklə gətirmək üçün biz istifadə edirik bipolların birləşmə nöqtələrindən. Yəni, nə deməkdir? Əgər nəzər yetirsək birinci variantda olana, birinci variantda göstərilmiş iki düz xəttin və yaxud da ki, naqilin kəsişmə nöqtəsi qeyd edilməyib. Yəni, bu o deməkdir ki, burada birləşmə yoxdur. Əgər nəzər yetirsək biz üçüncü variantda verilən iki xəttin kəsişməsi düyün nöqtəsi vasitəsilə bizə göstərilib. Bu o deməkdir ki, bu iki naqil arasında kəsişmə mövcuddur. Birinci halda olanı daha da sadələşdirilmiş şəkildə ikinci variantda olduğu kimi, yəni iki naqil üzərindən keçid şəklində göstərə bilirik. Bu bipollar haqqında ümumi məlumatdır. Növbəti elektrik cəriyanıdır. Bu bizə məlum məsələdir ki, cəriyandır, gərginlikdir, müqavimətdir, gücdür. Bunlar bir-birindən həm riyazi, həm də fiziki bağlı olan, asılı olan kəmiyyətlərdir və bu yolda bizi bələdçilərimizdir. Elektrik cəriyanı öyrənmişik ki, yüklü zərrəciklərin naqilin en kəsiyində nizamlı və istiqamətlənmiş və yaxud da ki, xaotik hərəkəti nəticəsində yaranır. Bu da özlüyündə ayrılır sabit cəriyana, dəyişən cəriyana. Elektrik yükləri həmişə şərti olaraq qəbul edirik ki, müsbət yükdən mənfi yükə doğru istiqamətlənmiş olur və buna misalların timsalında baxaq. Misal olaraq mən iki fərqli şəkil götürmüşəm. Birinci şəkildə elektrik cəriyanının izahını vermək üçün sabit cəriyan batareyası, ikinci şəkildə isə daimi su mənbəyinə qoşulmuş su kranının timsalında baxaq. Məlum məsələdir ki, əgər sabit cəriyan batareyası varsa, sabit cəriyan batareyasının iki qütbü mövcud olur. Bir müsbət qütb, bir də mənfi qütb. Müsbət qütbü birləşdiririk tələb edicinin üzərinə və yaxud da ki, müqavimətin üzərinə. Müsbət yükdən axan cəriyan, yəni həmin dediyimiz müsbət yüklər, elektronlar öz işini tamamlandırır mənfi qütbdə. Ancaq müsbət qütblə mənfi qütb arasında onların hərəkəti zamanı yol boyunca bizə lazım olan əsas avadanlığı işə salır və yaxud da ki, onun işini təmin edir. İndi ikinci misalda buna daha da aydın şəkildə baxaq. Deməli, ikinci şəkildə su mənbəyi üzərinə qoşulmuş su kranıdır. Su kranından su şırnağı axır və boru vasitəsilə həmin su şırnağı gəlir. Aralıq nöqtədə yerləşdirilmiş təri fırladaraq öz işini tamamlamış olur. Bu iki misallarla mənə elə gəlir, bu bizə aydın olur. Naqilin en kəsiyində məlum məsələdir ki, elektrik cəriyanının axması üçün naqillərin istifadəsi zəruridir. Naqil varsa, mənbə varsa, deməli, orada elektrik yükləri axır. Və həmin elektrik yükləri naqilin en kəsiyinin səthində. Bunu da növbəti misalımızda biz baxaq. Aha, elektrik yüklərinin istiqaməti nizamlı, burada bu şəkildə nizamlı və istiqamətlənmiş göstərilir. Bu, o deməkdir ki, sabit cəriyan mənbəyidir və elektrik yüklərinin qiymət və istiqaməti bizə məlumdur. Özünü bəllidir. Ümumi olaraq, cəriyanın ölçü vahidi onu kəşf edən 1775-ci, 36-cı illərdə, 1836-cı illərdə yaşamış fransız fiziki Ampère André Marie'nin adı ilə bağlıdır. Və onun şərəfinə cəriyan vahidi olaraq amper qəbul olunub, cəriyanın hərfi işarəsi A-dır, cəriyanın vahidi amperdir, ölçü cihazı ampermetrdir və biz bilirik ki, dövriyə ampermetr ardıcıl qoşulur. Və ampermetrində mən sizə vizual görüntüsünü təqdim edirəm burada. Ampermetrlərin özləri də iki qrupa bölünür. Var rəqəmsal ampermetrlər. Var analog tipli ampermetrlər, hansında ki, biz şkala vasitəsilə burada təqdim etdiyimiz analog tipli ampermetrdir. Həmin ampermetr cəriyanın göstəricisi nədirsə, həmin göstəricini bizə şkala vasitəsilə, göstərici ox vasitəsilə təqdim edir. Ancaq rəqəmsal tipli ampermetrlərdə biz elektrik cəriyanının qiymətini
bizə təqdim olunan LCD lövhədə görmüş oluruq. Növbəti gərginlik və yaxud da ki, potensial fərqidir. Yəni, gərginlik, potensial fərqi, hər ikisi eyni məfhumdur. Elektrik cəryanının səviyyə fərqi varsa, deməli, burada potensiallar fərqi var. Və biz bilirik ki, dayanıqlı halda, mən bunu sizə təqdim eləyəcəm, borudan axan suyun misalında, eyni həcmdə, eyni ölçüdə su ilə doldurulmuş iki boru götürülür. Dayanıqlı halda bu boruda kinetik enerji mövcuddur, ancaq ona biz hündürlük verməklə əldə edirik onun potensial enerjisini və potensial enerjidən istifadə edirik. Həm kinetik enerjinin, həm də potensial enerjinin cəmi bizə, riyazi cəmi bizə tam enerjini verir. Yəni, bu misallarda da ona baxmaq mümkündür ki, birinci şəkildə hündürlük mövcud deyil, mövcud olmadığına görə su dayanıqlı vəziyyətdədir, yəni onun kinetik enerjisi var. Ona biz hər hansı bir hündürlüyü yaratmalıyıq ki, həmin hündürlüyün nəticəsində MGH, yəni H-dan istifadə edərək suyun kinetik enerjisini, potensial enerjisini çevirək. Və qısaca olaraq onu deyim ki, su elektrik stansiyalarında elə iş prinsipi bunun əsasında ərsiyə gəlir. Yəni, su elektrik stansiyalarında quraşdırılmış olan generatorların turbinləri üzərindəki pərdlər həmin o hündürlüyün hesabına, yəni su anbarları müəyyən hündürlükdə yerləşdirilir. Su elektrik stansiyasının aşağı hissəsində, anbarın aşağı hissəsində 75-80 metr, 85 metrə qədər olan hissədə isə həmin generatorun pərdləri yerləşdirilir və həmin hündürlükdən axan suyun potensial enerjisindən istifadə olunur. Gərginliyin özü potensial enerjinin zərrəciyinin yük miqdarına olan nisbəti ilə əldə olunur. Gərginlik məfhum olaraq, kəmiyyət olaraq elmə daxil edilib. 1845-ci, 1827-ci illərdə yaşamış İtalyan alimi Alessandro Voltanın tərəfindən və Voltun şərəfinə gərginlik volt kimi qəbul olunur. Hərfi işarəsi volt, vahidi V, üzr istəyirəm, vahidi volt, ölçü cihazı voltmetrdir. Voltmetrin özü dövrəyə paralel birləşdirilir. Yenə də ampermetrdə olduğu kimi voltmetrlər analoq və rəqəmsal tipli olmaqla iki hissəyə ayrılır. Eyni zamanda dəyişən və sabit olmaqla iki hissəyə ayrılır. Yəni düzləndirilmiş gərginlik və dəyişən gərginlik. Hal-hazırda mənim sizə təqdim elədiyim bu voltmetrin ölçü həddi 30 volt miqdarındadır və sabit gərginliyi ölçmək üçün nəzərdə tutulub. Növbəti slaydımızda bizim elektronika haqqında ümumi məlumat verəcəm sizə. Elektronika nədir, nəyi öyrənir və hansı elementlərin hansı dövrədə quraşdırılmasını. Elektronika, elm və texnikanın insan fəaliyyətinin ümumiyyətlə bütün sahələrində, xüsusilə də müasir dövrdə, bütün sahələrdə elektronikanın komponentləri, elektronikanın ayrı-ayrı elementləri öz tətbiqini tapıb. Elektronika bərk cisimdə vakumla, qazlardan axan elektrik cəryanının əsasında olan cihazların istifadəsi, işlənməsi, tədqiqatı və funksiyalaşdırılmasının fiziki əsasını mənimsəyən elm sahəsidir. Dediyim kimi, elektron cihazlar, yəni avtomatikada istifadə olunan elektron cihazlar, texnikada istifadə olunan, sənayenin bir çox istiqamətində, kənd təsərrüfatında istifadə olunan elektron avadanlıqlar bu dəqiqə öz tətbiqini tapmaqdadır. Elektronikanın inkişafı maşınlarda və canlı orqanizmlərdə də artıq yeni inkişaf mərhələsinə qədəm qoyur, hansı ki, müasir dövrdə istifadə olunan iti sürətli elektron hesablanma maşınlarının yəni dövrümüzə qədər gəlib çıxmağının əsas səbəblərindən biri elektronikanın inkişaf tarixi ilə bağlıdır, hansı ki, avadanlıqların özlərinin daha da inkişaf eləməsi, iti sürətli olması, ölçü və formasının dəyişməsi, kiçilməsi, lakin onların faydalı iş əmsalının böyüməsi, elektron hesablanma maşınları və o cümlədən digər avtomatika və telemexanika sahələrində də inkişafa zəmin yaradır.
Elektronikanın tarixi inkişafı 1907-ci ilə bağlıdır. Hansı ki o dövrdə triodlu, yəni iki ayaqlı elektron vakum lampanın yaradılması elektronikanın başlanğıc elementi hesab olunur. Lakin sonraki dönemlerde 1914-cü, 16-cı illərdə signal lampaları həmin siqnalları gücləndirən vakum triodları yaradılmışdı və həmin triodlar başlanğıc mərhələ üçün elektronikanın inkişafı sayıla bilir. Lakin 20-ci əsrin 20-ci, 40-cı illərdə artıq elektrovakum cihazların inkişafı böyük sıçrayışla inkişaf elədi. Eyni zamanda teleradionun, TV-lərin inkişafı da həmin dövrünə, həmin element bazasının inkişafı ilə əlaqəli olan bir hissədir. Eyni zamanda onu qeyd edeyim ki, 40-cı illərdə, artıq 40-cı illərdən sonraki dönemlerde elektron, yəni triodlu vakum lampalar artıq tranzistorlarla əvəz olunmağa başladı. Tranzistorlar nədir? Tranzistorlar bizim növbəti dərslərimizi ayrı-ayrı element bazalarının məhsullarıdır, avadanlıqlarıdır. Burada mən yenə də sizə məlumat verdim. Ancaq əlavə olaraq onu deyim ki, ilk hesablama maşınlarıdır. O ilk hesablama maşınları, hansı ki, onlar mexaniki təsirli hesablama maşınları idi. Lakin inkişaf mərhələsi artıq öz sürətlə, yəni zaman keçdikcə, bir o qədər də inkişaf elədikcə, yeni-yeni materialları kəşf etdikcə, meydana gətirdikcə, daha da təkminləşdi və dövrümüzə qədər gəlib çıxdı. Hansı ki, ilk hesablama maşınları iri metallardan və iri həzimli idi, ancaq bununla yanaşı onların əməklilik qabiliyyəti zəif idi, aşağı idi. Amma artıq bugün onların ölçüsü maksimum dərəcədə kiçildilib və onların iş keyfiyyəti maksimum dərəcədə keyfiyyətləndirilib, artırılıb ki, bu da hal-hazırda öz bəhrəsini verməkdədir. Elektronikanın ilk bölmələrindən olan bərk cismin zona nəzəriyyəsidir. Bərk cismin zona nəzəriyyəsi nədir? Biz bu bölmədə sizlərlə bərk cisimlər nədir və onların hansı zonalara bölünür və onların bərk cisimlərin hansı nəzəriyyələr əsasında formalaşdığına nəzər salaq. Deməli, zona nəzəriyyəsi yarım keçiricilərin kəmiyyətcə təhlilinin əsasını təşkil edir. Tutaq ki, hər hansı bir izolə edilmiş zonada, yəni dielektrik materialla izolə edilmiş zonada ayrı-ayrı elementlər bazasından istifadə olunmaqla qurulmuş komponentlərdir. Yəni, belə deyək ki, o iki zona arasında enerji spektrinin artması keçiriciliyin yaranmasına zəmin yaradır. Yəni, enerjinin qiyməti artdıqca ardıcıl yerləşmiş enerji səviyyələri arasında məsafələr azalır və enerji spektrinin tavanı ionlaşma səviyyəsinə qədər gedib çıxır. Və bu səviyyədə elektronlar sərbəst olur və atomu tərk edə bilir. Və biz də bilirik ki, metallarda əsas elektrik yük keçiriciləri sərbəst yüklü atomlardır. Ancaq bunun üçün həmin o səviyyələrin bir yuxarı səviyyəsi var, bir də aşağı səviyyəsi var. Yuxarı səviyyələr demək olar ki, çox zaman dolu səviyyələr olur və dolu atomlar səviyyəsini təşkil edir. Aşağı səviyyələr də bir o qədər də element bazası ilə zəngin olmayan səviyyələrdir. Ancaq onu da qeyd edeyim ki, istər yuxarı dolu səviyyələr, istər aşağı dolu səviyyələr elementlərin, istifadə olunan kimyəvi elementlərin sıra nömrələrindən asılı olaraq dəyişir. Yəni, valent elektronlarından asılı olaraq dəyişir. Deməli, keçiriciliyi yaratmaqdan ötürü mütləq orada bir həyəcanlanma yaranmalıdır və həmin həyəcanlanmanın hesabına xarici səviyyələrdə elektronlar boş olmalıdır. Və bərk cisimdə atomlar arası məsafələr çox kiçikdir, bu bizə məlumdur. Yəni, bərk cisimlərdə kiçikdir, ümumiyyətlə cisimləri biz bölürük 3 qrupa, bərk halda olan cisimlər, maye halda və qaz halda. Ancaq yarım keçirici elementlərdə adətən bərk cisimlərdən istifadə olunur və onların arasındakı atomlar arası məsafə kiçidir deyə elektronların keçid prosesinin yaxşılaşmasına köməkçi olan amillərdən biridir. Bərk cisimlər hər hansı bir hissədə, deməli, bütün atomlar toplusu
bərk cismin hər hansı bir hissəsində bütün atomlar toplusu bir rabitə yaradaraq vahid atom şəklinə düşür ki, həmin bu vahid atom şəklində olan bərk cismin daxilində kiçik hissələrlə parçalanma getməlidir. Yəni, elektronların parçalanma prosesi baş verməlidir ki, keçiricilik yaransın. Və bu da spektrin xüsusi yüksək enerji səviyyələrində baş verən proseslərdir və bunun üçün də konkret icazə verilmiş, yəni diskret icazə verilmiş zonalardan ibarət olmalıdırlar. Hər bir zonanın mənşəyi uyğun atomun səviyyəsidir və atomlar bir-birinə yaxınlaşdıqca təsəvvür edirik ki, həmin atomlar parçalanmağa doğru meyillənir. Növbəti slaydımızda məlumat verim ki, deməli, bərk cismin özünün zonalara bölünür, keçiricilik zonası, qadağan olunmuş zona və valentlik zonası. Bunları növbəti slaytda göstərəcəm, amma ümumi məlumat olaraq sizlərə xatırlatma verim. Və onların arasındakı o məsafələr elektron volt səviyyələri ilə ölçülür. Hansı ki, bu elektron voltların qiyməti, yəni elektron voltların qiyməti nə qədər çox olmuş olsa, böyük olmuş olsa, parçalanma bir o qədər sürətlə baş tutmuş olar. İcazə verilmiş zonalar diskret struktura malik olan zonalardır, yəni dəyişməz olaraq qalır. Bu ancaq element bazası qurulmamışdan öncə hazırlanan kimyəvi elementlərin tipindən, mənşəyindən asılı olaraq dəyişən bir faktordur. Hər hansı bir kiçik həcmdə atomların sayı o qədər böyük olur ki, real şəraitdə zonaların səviyyələri arasındakı energetik səviyyələr 10 üstü mənfi 17 elektron voltdan yüksək olmur. Və bu da icazə verilmiş zonaların bütöv olduğunu qəbul etməyə bizi həm məcbur edir, həm də imkan verir. Atomun alçaq enerji səviyyələri adətən zona təşkil edir. Çünki daxili elektron örtükləri bərk cismin qarşılıqlı təsirində çox zəif iştirak edir. Və bir çox hallarda da icazə verilmiş zonalar bir-birlərinin üzərinə düşür və bu halda onların arasında qadağan olunmuş zona mövcud olur və yaxud da ki, mövcud olmuş. Əgər mövcud olursa buna biz deyirik dielektriklər və yaxud da ki, yarım keçiricilər, o da baxır hansı səviyyədə mövcuddur. Əgər o zonalar mövcud olmursa, yəni valent zonası mövcud olmursa, bu artıq metallara xas xüsusiyyətlərdir. Bu yalnız spektrin yuxarı hissəsində baş verir, yəni o dolu səviyyələrdə baş verir. Çünki ayrıca atomda yuxarı səviyyələr bir-birinə çox yaxın yerləşir. Və bunun nəticəsində də bərk cismin enerji spektri vahidin yuxarı zonaya və ya hər hansı bir sonlu zonada zolaqlara sahib olmasına gətirib çıxarılır. Növbəti slaydımıza baxaq. Növbəti slaydımız, danışdığımız, bu bütün barəsində danışdığımız proseslərin hamısı temperaturun mütləq sıfır qiymətində, yəni ideal temperaturunda gedir ki, temperatur amili sonradan meydana çıxanda o elementlərin işində hər hansı bir çatışmazlıq meydana çıxartmasın, ərsiyə gətirməsin. Yəni ki, bərk cismdə keçiricilik o vaxt yaranır ki, orada elektronların səviyyəsi artıq ona təsir edən enerjinin yüksək qovucu enerji halına gətirə bilsin və həmin elektronlar sərbəst hala çevirə bilsin. Və həmin sərbəst halda olan elektronlar da qeyd elədiyim kimi yaradır keçiriciliyi. Ona görə də bərk cismin mütləq sıfır temperaturunda elektronlarla tutulmayan zona keçiricilik zonasıdır. Bu zonaya ən yaxın yerləşən zonaya valentlik zonası deyilir və mütləq sıfır temperaturda valent zonası tamamilə elektronlarla dolu olur və bu zona elektronları keçiricilikdə iştirak etmir. Növbəti slaydımızda sıfır temperaturda bərk cismin zona strukturu metalların, yarım keçiricilərin və dielektriklərin təsnifatını təşkil edir. Metalda keçiricilik və valent zonaları üst-üstə düşür, bayaq qeyd elədiyim kimi. Ona görə onlarda elektrik yüklərinin axım istiqaməti hər iki istiqamətdə çox asanlıqla baş verir və sıfır temperaturda keçiricilik zonasında müəyyən sayda keçiriciliyi təşkil edən elektronlar olur, hansı ki, o keçiricilikdə iştirak edən sərbəst yüklü elektronlardır. Bu misallarda baxaq, deməli, bu birinci variantda verilən metallardadır, ikinci variantda verilən
yarım keçiriciləri, üçüncü variantda verilən amma dielektrikləri, keçiricilik zonasını, eyni zamanda qadağan olunmuş zonasını və valent zonasını, vizual görüntüsünü daha yaxşı bizə dərk etmək üçün verilmiş formasıdır. Metallarda qeyd elədiyimiz kimi keçiricilik zonası ilə valent zonası üst-üstə düşdüyünə görə metallarda elektrik yük keçiriciliyi yüksəkdir. Yarım keçiricilərlə əgər dielektrikləri müqayisə eləmiş olsaq, biz valent elektronlarının qəbul eləyəndəki dolu səviyyələri təşkil etmək və keçiricilik zonasına yaxınlaşmaq, bax burada olan çizgiləri nəzərdə tuturuq. Birinci, yarım keçirici cihazlara baxırıq, elementlərin valent zonası ilə qadağan olunmuş zonanın arasında kəsiklər var, hansı ki o kəsiklər bayaqlarda qeyd elədiyi biz elektron volt səviyyələrdə ölçülür. Ancaq dielektrik materiallarda valentlik zonası ilə keçiricilik zonasının arasında yerləşən həmin bu hissə ölçü baxımından daha böyükdür. Yəni, bu o deməkdir ki, dielektrik materiallarda bərk cisimlərdən fərqli olaraq atomlar bir-birinə daha yaxın məsafədə deyil, daha uzaq məsafədə yerləşir və onun nəticəsində də dielektrik materiallarda sərbəst yük daşıyıcılar, elektronlar funksiyasını yerinə yetirə bilmir. Yarım keçirici materiallar haqqında məlumat. Yarım keçirici materiallar xüsusi elektrik müqavimətinin qiymətinə görə keçiricilər və dielektriklər arasında xüsusi yer tutur. Yəni, bu, əvvəlki fizika kurslarından da bilirik, siz bizim tələbələr birinci kursdan da artıq öyrəniblər ki, yarım keçiricilərin və yaxud da ki, hər hansı bir elementin xüsusi müqaviməti ρ-dır, onun əmsalı. O ρ-nun qiymətindən asılı olaraq, o da ki, 1 sm əraziyə düşən müqavimətin qiymətidir. Yarım keçirici materiallarda ρ-nun qiyməti 10 üstü mənfi 4-dən 10 üstü 10 arası dəyişir. Keçirici materiallarda yenə də 1 sm ərazidə 10 üstü mənfi 6-dan 10 üstü mənfi 4-ə qədərdir. Xüsusi müqavimətin qiyməti, yəni 10-dır müqavimətin qiyməti. Və dielektriklərdə bu müqavimətin qiyməti istər yarım keçiricilərdən, istər də keçiricilərdən fərqli olaraq çox uzaq məsafələrdədir. Əgər nəzər yetirsək, biz keçiricilərlə yarım keçiricilərin müqavimətinin 1 sm-nə düşən qiymət bu mənfi 4-dür. Yəni, elektronlar bir-birinə az qalır ki, birləşmiş şəkildə olsun. Ancaq dielektrik materiallarda xüsusi müqavimət 10 üstü 10 və 10 üstü 15, 10 sm aralığında dəyişir. Yarım keçiricilərin xüsusi keçiriciliyi elektrik sahəsinin, işıq şualarının, ətrafdan təsir edən istiliyin, eyni zamanda bizim onlara əlavə etdiyimiz və yaxud da edəcəyimiz aşqarların təsiri nəticəsində yaranır ki, ən geniş yayılmış yarım keçirici elementlər, Mendeleyev dövrü elementlər cədvəlinin 4-cü qrup elementləri germanium və silisium elementidir. Ancaq bunlarla yanaşı, eyni zamanda istifadə olunur qalium arsenid, qalium fosfid və silisium karbid elementlərindən. Ancaq əsas başlıca yerləri tutan silisium və germanium elementidir. Nəyə görə 4-cü qrup elementləri? Onların növbəti slaytda izahını verəcəm sizlərə. Deməli, nüvələrin müsbət yükü elektronların yükü ilə kompensasiya olunur və kristal ümumiyyətlə neytral olur. Yəni, kristal dayanıqlı halda qalır, nüvənin özünün yükü kənardan gələn elektronların yükü ilə bir-birini kompensasiya edir. Və bunların hamısı, qeyd elədiyim kimi, mütləq sıfır temperaturda baş verən proseslərdir. Bu temperaturda metalların müqaviməti sıfıra düşür, yarım keçiricilərin müqaviməti metalların müqavimətinin əksinə qalxır. Nüvələrin müsbət yükü elektronların yükü ilə kompensasiya edilir və kristal ümumiyyətlə neytral olmur. Mütləq sıfır temperaturda elektronların hamısı atomlarla əlaqədə olur, yük daşınmasında iştirak etmir, kristal özünü dielektrik kimi aparır. Bu temperaturda metalların müqaviməti sıfıra düşür. Biz baxaq növbəti slaydımızda. Burada germanium tetradik kristal qəfəsinin atomlarının valent əlaqələridir. Yəni, 4 fərqli
ayrı germanium elementindən atomlarından istifadə olunur və ümumilikdə bunların hamısı bir atom kristalını meydana gətirir və növbəti mərhələlərdə öyrənəcəyimiz kovalent rabitələrdə iştirak edən germaniumun ətrafında olan 4 valent elektrondur ki, onlar bir-biri ilə kovalent rabitə yaradırlar. Növbəti slaydımıza baxaq. Yarım keçiricilərin məxsusi keçiriciliyi. Deməli, yarım keçiricilərdə valent zonasındakı bütün enerji səviyyələri elektrodlarla, elektronlarla dolu olur. Keçiricilik zonası həmişə boş olur, yarım keçirici elementlərdən gedir söhbət. Və iki zona arasında yerləşən zona, az öncə baxdığımız slayddakı şəkildə qadağan olunmuş zonadır. Və qadağan olunmuş zonanın özünün enerjisinə delta W enerji səviyyəsi sahib olur ki, həmin enerji səviyyəsi keçiricilikdə müəyyən qədər çətinliklər yaradır. Elektronun atomla əlaqəsini qırmaq üçün və onu sərbəst yükdaşıyıcı halına gətirmək üçün keçiricilik zonasına tətbiq olunur həmin o qadağan olunmuş zonadakı dəyişən enerjinin səviyyəsinin qiyməti. Və bunun üçün də elektrona delta W-yə bərabər olan və ondan çox olan enerji ilə təsir olunmalıdır ki, həmin o yükdaşıyıcılar sərbəst hala gəlsin. Və bunların hamısı temperaturun mütləq sıfırdan yuxarı qalxan qiymətlərində baş verən proseslərdir. Deməli, həmin bu 4 valentli germaniyum elementinin timsalına danışanda biz valent elektronlarından iki cür keçiricilik, iki əsas yükdaşıyıcıların, elektronların və deşiklərin hesabına yaranır. Necə olur ki, meydana deşiklər çıxır, necə olur ki, meydana elektronlar çıxır? Əgər sərbəst yükdaşıyıcıları o qadağan olunmuş zonada enerji spektrindən yuxarı səviyyədə olarsa, elektronlar qopur və keçiricilik zonasına daxil olur. Bu elektronlar qopduğuna görə bunlara deyirik biz elektron keçiriciliyi və kiçik N hərfinə işarə olunur. Yox, əgər həmin o yerdə, yəni valent zonasında boşluqlar əmələ gələrsə, həmin boşluqlara deşiklər deyilir və deşiklər elektrik və maqnet sahələrində özlərinin yükünü, elektronun yükünə bərabər olan yükdaşıcılar kimi aparır və keçiricilikdə iştirak edirlər. Deməli, kristalda əgər elektron deşik cütü yaranırsa, bunlara yükdaşıcıların generasiyası prosesi deyilir. Həm elektronların yarandığı, həm də deşiklərin yarandığı. İstilik enerjisinin təsirindən elektronların keçiricilik zonasında və deşiklərin isə valent zonasında xaotik hərəkəti baş verir və bu hərəkətlər nəticəsində elektronların bir hissəsi özünün sahib olduğu izafi enerjisini itirərək keçiricilik zonasından valent zonasına qayıdır və oradakı boş səviyyələri tutur. Və bu da elektron deşik cütlüyünün yox olmasına gətirib çıxardır ki, bu prosesə də yükdaşıcıların rekombinasiyası prosesi deyilir. Yəni, orada nə mövcud olmur deşiklər, nə də ki, barəsində danışdığımız sərbəst elektronlar. Deməli, növbəti slaydda kristalın keçiriciliyi hər iki növ yükdaşıcıların hərəkəti ilə müəyyən olunur. Elektron deşik generasiyası prosesinin intensivliyindən asılı olur, yəni onların sürətindən hansı zaman kəsiyində hərəkətləməsindən asılı olur və tam cərəyan sıxlığı elektron və deşik keçiriciliyində iştirak edən həm elektronların, həm də deşiklərin özlərinin cərəyanının ümumi cəbri cəminə bərabər olur. Yəni, i cərəyan ümumi, deşik cərəyanı və üstə gəlinsin elektronların cərəyanı. Əgər biz keçiriciliyi yaratmaq istəyiriksə, ora aşkar əlavə eləməliyik. Yox, əgər aşkarı yoxdursa, yəni üçüncü təsir eləyən bir amil yoxdursa yarım keçiricidə, bu tip yarım keçiricilərə i tipli və yaxud da ki, məxsusi yarım keçiricilik deyilir, məxsusi keçiricilik deyilir, elementin məxsusi keçiriciliyi. Və müvafiq olaraq bu növbəti riyazi ifadədə göstərilib, elektronların və deşiklərin keçiriciliyi, delta Y, yəni elektron bərabər olur ki, hasili mü-nün enə, yəni elektronların yük miqdarı vurulsun enə. Burada mü-p deşiklərin yüklülüyüdür,
yüklülük necə nəzərə alınır, necə qəbul olunur? Bu, hər kvadrat santimetrə düşən, bir saniyədə keçən elektronların gərginliyin miqdarıdır. P, valens zonasındakı deşiklərin konsentrasiyasıdır. N, keçiricilik zonasında elektronların konsentrasiyasıdır. Q, elektronların yüküdür. Temperaturun hər bir qiyməti üçün məxsusi keçiricilikdə sərbəst elektronların və deşiklərin konsentrasiyası bərabər olur. Yəni, Ni bərabər olur Pi-yə. Elektronların, o dediyimiz məxsusi keçiriciliyi, deşiklərin məxsusi keçiriciliyinə bərabər olur və iki keçiriciliyin cəmi məxsusi keçiriciliyə bərabər olur. O da az öncə göstərdiyimiz slayddakı riyazi ifadəni deltanı çıxardırıq və bərabər eləyirik, ümumi yükləri vururuq həm elektronların yüklərinə, həm də deşiklərin xüsusi yüklərinə. Və burada da μYK əmsalı meydana çıxır, parametri meydana çıxır. Bu da yükdaşıcıların ekvivalent yüklülüyü adlanır. Yarım keçiricilərdə temperatur artdıqca atomların istilikdən həyəcanlanması da artır və əmələ gələn hər iki tip yükdaşıcıların sayı çoxalır. Yəni, həm deşiklərin sayı çoxalır, həm də elektronların sayı çoxalır və bununla da əlaqədar olaraq rekombinasiya ehtimalı da yüksəlir. Rekombinasiyada biz bayaqlar dedik ki, valentlik zonasında və keçiricilik zonasında həmin yüklərin yox olma ehtimalıdır. Yəni, bir-birini kompensasiya etmə məsələsidir. Temperatur artdıqca yarım keçiricinin keçiriciliyi artır. Ancaq bu metallarda tam əksinə baş verir. Metallardan fərqli olaraq. Yarım keçiricinin aşkar keçiriciliyi barəsində bayaqdan danışdığımız həmin aşkarlardır ki, bunlar indi hansı funksiyanı daşıyır, nə iş görür, yarım keçirici elementlərdə onların izahına baxaq. Yarım keçirici cihazların işi bir qayda olaraq aşkar keçiriciliyinə əsaslanır. Yəni, bunun alternativ variantı yoxdur. Əgər yarım keçirici materialın tərkibində az-azıq da olsa, aşkar mövcuddursa, orada yarım keçiricinin keçiriciliyi kəskin dəyişə bilir. Və germanium və silisium üçün, yəni 4 valentli 4-cü qrup elementi olan germanium və silisium elementləri üçün aşkar rolunu ondan ya bir vahid az olan, ya da bir vahid çox olan 3 valentli və 5 valentli elementlər oynaya bilər. Tutaq ki, germanium elementini götürürüksə, ona 3 valentli ya alüminium elementi, ya qalium, indium və yaxud da ki, 5 valentli olan fosfor, arsen və digər elementlərdən istifadə edib aşkar kimi əlavə edə bilərik. Aşkar əlavə edilən bu elementlərin atomları, germanium və silisium atomları kristal qəfəsində bir-birlərini əvəz edirlər. Onların valent elektronlarının əsas kristalının icazə verilmiş enerji zonalarının sərhəddindən yuxarı enerji səviyyələrinə malik olmasıdır və ona görə də qadağan olunmuş zonada əlavə enerji zonaları əmələ gəlir ki, bu da keçiricilikdə iştirak edir. Aşkarlar yarım keçiricinin elektrik xassələrini müxtəlif cür dəyişdirir. İzahat verim nəyə görə müxtəlif cür dəyişdirir? Əgər o da əlavə olunan aşkarın özünün tipindən asılı olaraq. Ya orada elektronların keçidini əmələ gətirir, ya da ki, deşiklərin keçidini əmələ gətirir. Tutaq ki, misalda bax verilib, əgər germaniuma aşkar kimi 5 valentli arsen elementi əlavə olunursa, o germaniumun qoşulduqda germaniumun kristalının ətrafında olan 4 valent elektronu ilə kovalent rabitə yaradır və aşkar kimi əlavə etdiyimiz arsen 5 valentli elementdir və onun 1 valent elektronu boşda qalır. Və həmin boşda qalan elektron artıq sərbəst elektron funksiyasını yerinə yetirir və keçiricilik zonasına daxil olur. Və bu səviyyə onun donor səviyyəsi adlanır və WD hərfi ilə də işarə olunur. Baxaq bu misalda, deməli, germanium elementidir, ayrı-ayrı kristallardadır, onların daxilində aşkar kimi əlavə olunub arsen elementi, bu arsen elementinin 5 valent elektronu var, dörd bir yandan, sağdan, soldan, yuxarı və aşağıdan. Germanium elementinin, hər bir germanium elementinin 1 valent elektronu arsenin 1 valent elektronu ilə kovalent rabitə yaradır və
Və 5-ci element keçiricilik zonasında artıq qalan elektron olur. Burada diqqət olunması məqam odur ki, bu elektrondur, deşik deyil. Bu elektron keçiriciliyi yaradan həmin o barəsində danışdığımız sərbəst yüklü elektrondur. Arsenin üçün qadağan olunmuş zonanın eni 0,1 elektron volt səviyyəsində qəbul olunur və buna görə də normal temperaturda əksər aşkar atomlarının iyonlaşması ancaq bu temperaturda və bu səviyyədə meydana çıxır. Əgər kristala aşkar kimi 5 valentli biz arseni əlavə etdiksə, meydana çıxan yük N-tip yükdür. Çünki sərbəst elektrondan söhbət gedir. Aha, növbəti misalda da, əgər biz germanium elementinə bu səfər 5 valentli yox, 3 valentli indium elementini əlavə eləyiriksə, indium atomlarının kristal qəfəsinin uclarında germanium atomlarını əvəz edir. Yəni, 3 valent elektronu germanium kristalını əvəz edir və bu halda germanium kristalının, çünki 4 bir tərəfdən əhatə olunur germanium elementi ilə və 1 valent elektronu indiumda çatmır ki, öz germaniumun yerdə qalan 1 elektronu ilə kovalent rabitə yaratsın. Və buna görə də həmin hissədə bir boşluq meydana çıxır və həmin boşluğa da biz bayaqları qeyd elədiyimiz kimi deşiklər adını veririk və ona görə də valent zonasında bu halda artıq deşiklər əmələ gəlir və həmin deşiklər asanlıqla qonşu germanium atomlarının elektronları ilə tutulduğundan indium atomları mənfi ionlara çevrilir. Və qadağan olunmuş zonada valent zonasının yuxarı sərhədinin yaxınlığında enerji səviyyələrinə akseptor səviyyələri deyilir. Artıq o donorluq eləmək iqtidarında deyil, qəbul edicilik, yəni akseptorluq funksiyasını, səviyyəsini yaratmış olur və biz bunun da enerji səviyyəsini WA, yəni enerji akseptor kimi işarə edirik və indium üçün qadağan olunmuş zona bayaqçı arsen elementindən fərqli olaraq, arsen elementində əgər qadağan olunmuş zonanın eni 0,1 elektron volt səddində etsə, burada 0,16 elektron volt hüdudlarında dəyişir və bu da otaq temperaturunda həmin o səviyyədə olan deşiklərin sərbəst yük daşıyıcılar şəklində ayrılması və valent zonasının isə boş səviyyələrində deşiklərin əmələ gətirilməsinə şərait yaradır. Baxaq biz buna, bax bu misalda. Deməli, yenə də germanium elementidir. Hər tərəfdən germanium elementi ilə əhatə olunmuş, daxilə aşkar kimi əlavə edilmiş mövcuddur indium elementi. Indium elementinin 3 valent elektronu, 3 valent elektronu kovalent rabitə yaradır 3 tərəfdən germaniumun hər bir valent elektronu ilə və 4-cü tərəfdə olan germanium elementinin valent elektronunu çatmır, kifayət eləmir ki, həmin bu element indium elementi ilə kovalent rabitəni yaratsın və ona görə də burada bir boşluq meydana gəlir və həmin boşluğa biz deşiklər adını veririk. Növbəti baxaq. Aha. Bu, yenə də elə bayaqdan barəsində danışdığım həmin 3 valentli elementin və yaxud da ki, 5 valentli elektronların hesabına yaranan P-tipli və yaxud da ki, N-tipli olmasıdır. Amma yenə də xatırlatma kimi verim ki, 3 valentli element daxil ediləndə yarım keçiricidə deşiklər yaranır, əsas elektronlar isə qeyri-əsas yük daşıyıcıları hesab olunur. Yəni, burada artıq yük daşıyıcılıq funksiyasını deşiklər öz üzərinə götürür və belə artıq deşiklərin əmələ gəlməsinə gətirən aşkara P-tipli yarım keçirici deyilir. Aşkarlı yarım keçiricilərdə əsas yük daşıyıcıların bir hissəsi qeyri-əsas yük daşıyıcıları ilə rekombinasiya olunur. Əsas yük daşıyıcıların konsentrasiyası artdıqca belə kombinasiya hadisələrinin ehtimalı da artır. Ona görə də qeyri-əsas yük daşıyıcılarının konsentrasiyası həmişə aşağı olur. Aşkarlı yarım keçiricilərdə deşiklərin və elektronların hasili bərabər olur elektronların kvadratına,
Yəni bu şərt ödənilməlidir. Rekombinasiya nəticəsində əgər qeyri-əsas yük daşıyıcılarının sayı, yəni NI, o bayaq dediyimiz məxsusi keçiricilikdə NI-dən az olarsa, onda aşkarlı yarım keçiricilərdə yük daşıyıcıların ümumi sayı məxsusi keçiricilikdən 2 dəfə çox olur. Bu isə aşkarlı yarım keçiricilərin müqavimətinin azalmasına gətirib çıxaran bir prosesdir. Növbəti slaydımıza nəzər yetirək. Elektron deşik keçidi. Artıq biz elektronların necə yarandığını öyrəndik, deşiklərin necə yarandığını öyrəndik və onlara təsir eləyən amilləri öyrəndik. İndi baxırıq elektron deşik keçidinə. Deməli, bir tərəfi N-tipli, digər tərəfi P-tipli keçiriciliyə malik olan qonşu yarım keçirici sahənin təmas sərhəddinə elektron deşik keçidi və yaxud da ki, P-N keçidi adı verilir. Belə keçid iki yarım keçirici lövhənin bilavasitə, yəni bir-birinin qarşı-qarşıya qoymaqla əldə etmək mümkün deyil. Çünki bu halda lövhələr arasında ya nazik hava qatı qalır, ya da ki, onlara məxsusi bir səth yaranır. Əsl keçid vahidi yarım keçirici lövhələrdə bu və ya başqa üsullarla, yəni aşkarlar və ya başqa üsullarla N və P və N təbəqələri arasında kifayət qədər kəskin səth yaratmaqla əldə olunur. N və P təbəqələri əsasən yük daşıyıcıların konsentrasiyasına görə bir simmetrik olur, bir də qeyri-simmetrik olur. Simmetrik olmaqdan ötürü təqribi olaraq elektronların sayı və deşiklərin sayı bir-birinə bərabər olmalıdır. Yox, əgər qeyri-simmetrik rejimdirsə, ya elektronların sayı deşiklərin sayından böyük olmalıdır, ya da ki, deşiklərin sayı elektronların sayından böyük olmalıdır. Bu da qeyri-simmetrik rejimdir və qeyri-simmetrik keçidlər çox geniş yayılmış keçidlərdir. Belə keçidə malik yük daşıyıcıların konsentrasiyalarının bir-birinə 100.000 dəfə fərqlənirlər. Yəni, müəyyənlik üçün qəbul edirik ki, P təbəqəsi və N təbəqəsinin nisbəti həmişə daha kiçik müqavimətə sahib olur. Deməli, hər iki təbəqənin təması gətirib keçiddə, keçid yaranandan sonra ya P-nin N-dən böyük olmasını, yəni deşiklərin elektronlardan böyük olmasını, ya da ki, əksinə prosesini meydana çıxardır. Və belə olduğu halda, hər iki halda konsentrasiyanın qradiyentinin təsiri o deşiklərin bir hissəsini P qatından N qatına keçməsinə şərait yaradır. Və bu proses diffuziya prosesidir. Diffuziya prosesi də bizə məlum oldu ki, P qatının, yəni elektronların deşiklərdən və yaxud da ki, deşiklərin sayının elektronlardan bir-birinə kəskin şəkildə fərqlənməsi ilə nəticələnən bir prosesdir. Və kompensasiya prosesi meydana gəlir. Bu elektronlarla deşiklərin arasındakı fərqi aradan qaldırmaq üçün və nəticədə P qatında akseptor atomları kompensasiya edilməmiş mənfi yükün üstünlük təşkil etməsi ilə sonlanır. Qeyri-simmetrik keçiddə elektronların P qatına diffuziyası bir o qədər də çox yayılmır, çünki P-nin, yəni deşiklərin elektronlara olan fərqi elektronların deşiklərə olan fərqindən daha böyükdür. Və beləliklə də kompensasiya edilməmiş fəza yükləri yarandığı sahəyə keçid sahəsi deyilir. Və mütəhərrik yük daşıyıcıların, aktiv yük daşıyıcıların hər iki hissədə konsentrasiyası kəskin azaldığından bu sahədə həm də elektronlar azalır və həmin azalmış sahəyə ya kasıblamış və yaxud da ki, tükənmiş sahə adı verilir. Yarım keçirici diod nədir? Yarım keçirici diod bir P-N keçidə sahib olan iki elektrik çıxışı olan cihaza yarım keçirici diod deyilir. Təyinatına görə diodları bölürlər, düzləndirici diodlar, stabilitronlar, varikaplar, tunel diodlar, şotki diodlar və s. və ilaxır. Əksər diodların iş prinsipi keçiddə baş verən hadisələrlə əsaslanır. Hansı hadisələrdir, onları da biz sizə danışdıq. Və diodların, düzləndirici diodların özü çox kiçik diapazonda, yəni 50-100 kHz dəyişən cəryanı, tezlikli cəryanı
düzləndirmək üçün, yəni sabit cərəyana çevirmək üçün istifadə olunur və həmin diodların özü düzləndirəcəyi cərəyanın qiymətindən asılı olaraq sıfır tam əgər kiçik güclü, orta güclü və böyük güclü diodlara çevrilir, bölünür qruplara. Bu qruplarda düzləndirilən cərəyanın qiyməti 0,3 amper civarındadırsa, 0,3 amperdən kiçikdirsə, buna alçaq güclü, 0,3 amperdən böyük, ancaq 10 amperdən kiçikdirsə, orta güclü, böyük güclü düzləndirici diodlar isə 10 amperdən böyük olan cərəyanlara sahib olan diodlardır. Burada da yenə qeyd eləmişik, germanium və silisium elementləri diodların bunun barəsində danışmışıq, ona görə bu slaydı keçirik. Burada da düzləndirici diodun voltamper xarakteristikası verilib. Voltamper xarakteristikası düzləndirilmiş cərəyan və düzləndirilmiş gərginlik, eyni zamanda əks gərginlik və əks cərəyan olmaqla bölünür koordinat oxunda. Temperaturun burada təsiri araşdırılır, öyrənilir. Temperaturun qiyməti artdıqca düzləndirilmiş gərginliyin və düzləndirilmiş cərəyanın qiymətinə də təsir edir. Eyni zamanda temperaturun qiymətinin artması deşilmə gərginliyinin də yaranmasına, yəni əks cərəyanın və əks gərginliyin axım istiqamətinə münbit şərait yaratmış olur. Bu, ümumi diodlar haqqında bəhs eləyəcəyim sonuncu slaydım idi. Burada mən sizə göstərmişəm. Elektron multimetrdir, yəni barəsində danışdığımız bayaqdan istər cərəyan olsun, istər gərginlik olsun, istər güc olsun, istər diodların uclarının təyini həmin bu multimetrlərin hesabına araşdırılır, ölçülür. İki qütübdən ibarətdir və rəqəmsal multimetrdir bu. Eyni zamanda bununla yanaşı biz digər analog tipli cihazlardan da istifadə edə bilirik. İki qovşaqdan, iki şubdan ibarətdir, müsbət qütbü və mənfi qütbü. Və araşdırılması, ölçülməsi növbəti mərhələlərdə qarşımıza çıxacaq. Diodlara misal olaraq zener diodu misal göstərmişəm. Ümumi diodlar konstruktiv quruluşuna görə iki yerə bölünür. Var nöqtə şəkilli, var müstəvi şəkilli diodlar. Bu qarşımızda, yəni vizual görünüşü bizə təqdim olunan diod nöqtə şəkilli dioddur ki, onun gövdəsinin ölçüsü 0,4 mm. Ancaq ümumi qovşaqlarının uclarının uzunluğu 3 sm-ə qədər uzanır və biz onu lazım olan yerlərdə, istər platalarda olsun, istər dövrələrdə olsun, əlavə hissələrini kəsib çıxara bilirik. Yarım keçirici diodun şərti işarəsidir. Katodu var, anodu var, keçiricilik istiqaməti onsuz da oxla bizə göstərilir və bu da həmin o səddir, yəni əks tərəfə cərəyanın keçirilməməsini göstərən. Bu, digər yarım keçirici diodun, müstəvi şəkilli yarım keçirici diodun şərti, üzr istəyirəm, görünüşüdür. Yenə də bunun katodu var, anodu var və keçiricilik istiqaməti katodun, anodun üzərindəki şərti işarəsinə görə təyin edirik. Növbəti slaydımızda mən işıq saçan diod, yəni ledləri göstərmişəm, onların görünüşünə nəzər yetirək. Yarım keçirici diod, bu şotki dioddur, indi göstərəcəyim diod. Gövdə, katod və anoddan ibarətdir. Anod müsbət qütb, katod mənfi qütb. Bu gövdənin özü isə dielektrik materialdan təşkil olunur və həmin gövdənin daxilində, dielektrik materialın daxilində barəsində danışdığımız elementlər, kimyəvi elementlər germanium, silisium və onlara aşqar əlavə olunmaqla keçiricilik əldə olunur. Bu, müxtəlif görünüşlü diodlardır. Aşağı hissədə olanlara müstəvi diodlardır. Yuxarı hissədə görünüşü olan diodlar isə, gördüyümüz diodlar, bu diodlar da nöqtə şəkilli diodlardır. Və sonuncu slayd olaraq mən sizə işıq yayan diodun, LED-in, o ingiliscədən bunun qısaldılmış formasıdır LED, Light Emitting Diode və onun həm görünüşünü, həm də hansı konstruktiv hissələrdən ibarət olmağını göstərəcəm. Ümumi olaraq diodun görünüşü budur. Diod katoddan ibarətdir. Katod mənfi yükdür, mənfi qütbdir. Anoddan ibarətdir. Anodun özü müsbət qütbdir. Katodun və anod çubuqlarının üzərində qurulduğu lövhəyə düz lövhə adı verilir. Reflektiv, yəni yansıdıcı boşluqdan ibarətdir. Nə işə yarayır? İndi izah eləyəcəm onu. Anod məftilindən ibarətdir. Anod məftili anod və katod arasında keçiriciliyi yaradan
nazik, sim, məftildir və o diodun LED-in özünün tipindən və buraxa bilmə cərəyanının qiymətindən asılı olaraq müxtəlif ölçülərdə müxtəlif qalınlıq da olur. Növbəti LED tipidir. LED tipi yerləşdirilir yansıdıcı boşluğun daxilində. Hansı ki, biz bununla tez-tez demək olar ki, qarşılaşırıq. Yansıdıcı boşluqda yerləşdirilmiş LED tipinin kimyəvi elementindən asılı olaraq, tərkibindən asılı olaraq onun ətrafa sayrışdırdığı, saçdığı işıq şüalarının rəngləri də bir-birindən fərqlənir. Yəni, olur ki, bəzən, ümumi növbəti hissəni də görsədim, qoruyucu linza hissəsini, bəzən olur qoruyucu linzanın özü tutaq ki, yaşıl rəngə boyanıb və yaxud da mavi rəngə boyanıb, ya qırmızı rəngə boyanıb, onun məlum məsələdir ki, ətrafa sayrışdırdığı işıqların özünün də rəngi həmin o diodun rəngində olacaq. Ancaq bəzi hallarda da qarşımıza çıxır ki, şəffaf rəngli linzadan təchiz olunub, quraşdırılıb, hazırlanıb diod. Ancaq onun reflektiv boşluğuna, yəni yansıdıcı boşluğuna yerləşdirilmiş LED tipinin rəngindən asılı olaraq onun ətrafa sayrışdırdığı işıqların rəngləri də bir-birindən fərqlənir. Və növbəti sonuncu istifadə olunan qurğuşun çubuqlardır. Bu qurğuşun çubuqlarının özləri də katod və anod ayaqlarının elə özü deməkdir. Bu ayaqları əgər bir-birindən fərqləndirən bir neçə xüsusiyyət var. O xüsusiyyətlərdən biri odur ki, anod məftili, anod çubuğu həmişə hər zaman katod çubuğundan ölçü baxımından böyük olur, uzun olur. Katod məftili bir balaca anod məftilinə, anod çubuğuna nisbətən kiçik olur. Əgər bu dediyimiz fərq ortada yoxdursa, nəzər yetiririk diodun onda daxilinə. İki çubuq var. Biri çubuq şəkillidir elə, biri də balta şəkillidir. Balta şəkilli qütbümüz bizim olur. Katod çubuğumuz, hansı ki onun üzərində yansıdıcı boşluq da yerləşir. Anod çubuğumuz isə düz metallik çubuqdan ibarətdir və qurğuşun materialından hazırlanır. Və qoruyucu linza. Qoruyucu linzanın özü də bu adını çəkdiyimiz istər yansıdıcı boşluq, istər LED tipi, istərsə də katod və yaxud da ki, anod məftillərinin özünün ətraf mühitin təsirlərindən qoruması üçün istifadə olunur. Eyni zamanda qoruyucu linzanın özünün səpələyici və yaxud da ki, toplayıcı linza olmasından asılı olaraq, yəni hazırlandığı linza tipindən asılıdır bu. Həmin katoddan, anoddan katoda doğru cərəyan keçidi zamanı baş vermiş ətrafa sayrışan işıqları toplaya bilir və yaxud da ki, ətrafa səpələyə bilir. Səpələyici linzalar demək olar ki, yəni səpələyici diodlar, işıq yayan diodlar gündəlik həyatımızda bizlə çox tez-tez rastlaşır, qarşılaşırıq. Toplayıcı linzalarla təchiz olunmuş həmin LED-lərə isə lazer diodları biz misal olaraq göstərə bilərik. Bugünlük bu qədər. Diqqətinizə görə sağ olun.